Azərbaycanda polis əməkdaşlarının fəaliyyəti ilə bağlı hesabat aparılıb. Belə ki, ötən il daxili işlər orqanlarında aşkar edilən 258 fakt üzrə 343 polis əməkdaşı intizam qaydasında cəzalandırılıb. Unikal.org xəbər verir ki, bu, Nazirlər Kabinetinin 2021-ci il fəaliyyəti haqqında hesabatında öz əksini tapıb. Hesabatda qeyd olunur ki, polis əməkdaşlarından 105 nəfər xidmətdən azad edilib, 67 polis nəfəri vəzifəsindən azad edilib, 171 polis nəfəri barəsində isə digər tənbih tədbirləri görülüb.